Xəttimizə müraciət edən Abşeron rayon Hökməli qəsəbəsi yeni masivdə yaşayan sakinlər elektrik enerjisinin zəif olması və bununla bərabər su xətti olmasına rəğmən onlara su verilməməsindən şikayətçidir. Belə ki, vətəndaşlar ay ərzində 2 dəfə 30-35 manat civarında məbləğ ödəyərək su alırlar, bu isə onları qane etmir. Eyni zamanda elektrik enerjisinin zəif olması səbəbiyle elektrik sobası və soyucularının da düzgün işləmədiyini bildirirlər. Vətəndaşlar dəfələrlə Azərsu İdarəsinə və Azərişıq məsul şəxslərinə müraciətlər ünvanlasalar da şikayətlərinə baxılmayıb. Sakinlər həmçinin iddia edir ki, onlara çəkiləcək su və su sayğaclarının dövlət rüsumunu ödəməyə razı olduqları halda onlardan buna görə əlavə rüşvət tələb edilir. Təfərrüatlar video reportajda. Su var, nə qazı yüzünə gətirdilər, çəkdilər. Mesela şikayet edəndən sonra gətirdilər. Ya imini gəl şikayet edə sonra gəl çəksinlər beyə. Bu maşallah ölkəmizdə nə qədər çox pul da var, məsələn neftimiz, qazımız, hər şey, şəraitimiz var. Ancaq gəl ki, gedirik ona buna, yenə gedirik Azərsun tərəfə, ora bura ki, şikayet edir, yəni sonuçları götürüb qoyurlar. Şey, qazı çəkirlər, suyu çəkirlər. Hələ qabaqcan da pulsuz, qabaqcan bizdə hardan pul? Gəlsin suyumuzu, qazımızı qoyun, aylıq gəlin pulunuzu aparın da. Şot kimi yazdı, onu aparın da. Qabaqca biz sizə hardan verəyib pulu? Sən götürüb ana xətti qoymuşsan oradan, hə? Suyu çəkmirsən buraca. Sən ana xətti qoyanda sonra su istəyirsən ki, ana xətti, pul istəyirsən ki, suyu çəkmək üçün. Abalan, bu birinci gəlsin ana xətti qoyanda sonra yenə təzən su, pul istəyirsən ki, bizdən suyu çəkmək üçün. O da ki, insanlarda yoxdur, iş yox, güc yox, şərait yox. Heç nə yox. Zaman güclə dolanır. Düzdür, hayvan. Zaman güclə dolanır valla. Şikayətlər kim baxır, heç kim baxmır şikayətlər. Gətirmişik suyu çəkdirməyə, deyir ki, 150 manat, 200 manat suyu çəkirsəniz. 150 manat, 200 manat. Bizdə bəyəm iş var, bəyəm, zavod yox, fabrik yox, heç nə yox. Biz haradan verir 150-200 manat? Siz özünüz fikirləşin də, bugün gəlir bu, nə bilim valla, nə deyim, mənə, valla, daha önce deməyə söz tapmıram, ne deyim ki, bu, belə şey olar, belə şərait olar, belə... Nə bilim valla, mən daha başqa daha nə deyə bilərəm? Mən bilməyim odur ki, gəlsin suyumuzu çəkin, körpələr var, xəstələr var. Abşeron rayonu Hökməli qəsəbəsi, yeni masifdə yaşayırıq. Sudan şikayətimiz var, qazdan, işıqdan. İşıq hesabısın az zəif gəlir, normal gəlmir. Sudakı ayda iki dəfə suda gətiririk, 35-40. O da ödəmir bizi. Xayiş edirəm. Yuxarıda oturanlardan bizə kömək eləsin, suyumuza kömək eləsin, su çəkməyə. Hamı burada uşaqlıdır, körpəlidir, ondan sonra şəkər olan var, qanı olan var. Su dağım vermir cəmaata. İşıq da zəifdir, internet safsim yoxdur, 190 manata bizə internet oxuyurlar. Xayiş edirəm, gəlin bizə köməyə, köməyimizə çatın. Hamı xəstəsi də var, şəkəri də var, yenə də dönə-dönə deyirəm, xayiş edirəm. Kömək istəyirik sizdən. Evim qalıb, kömək yox. Şuamda da, Astafada, Qazaqda, soldat anasıyam. Xayiş edirəm sizdən, kömək istəyirəm. 7 ildir bu məhlədə yaşayıram. Bax, su xətti buradan gedir. Neçə dəfə o su xətti qurumlarına gedib şikayətimizi bildirmişik. Ərizəmizi də yazmışıq. Bir dəfə cavab gəlib, ikinci dəfə cavab gəlib. Bax, su xətti də buradan gedir. Burada obrisi məhlələr hamısı suları zadda götürüblər. Hamısının evində şot çıxır. Rahat da suları işlədilər. İmin bu məhlə var. Bu yeni yaşayış masividir. Prosto bura ancaq pul mənbəyidir. Bir şey eləyəndə ancaq bu qədər pul ver, bu qədər pul ver. Amma deyən yoxdur ki, get dövlətə bu qədər, rüsumu bu qədərdir, bu qədər ödə. Gətir rahat suyu işlət, qazı işlət, işığı işlət. İşıqlar hamısı zəif. Gəlib deyirsən, işıq zəifdir, deyir, neyinin baş tərəfdəndir. Deyirlər, şikayət eləyəcəm, deyir, getin şikayətiniz eləyin, neyinirsiniz eləyin. Yəni ki, bu dərəcədir, acınacaqlı vəziyyətdədir buralar. Prosto bir dənə problemimiz su xəttidir. Yayın günüdür, cəma su lazımdır, su işlədir. Ancaq su maşınlarından gətirib su işlədir biz. Neçə alır su getirdik? 35 manata suda. Halbuki suyun qiyməti qalxıb, gətirin şotçikizi qoyun. Pulunuzu da tələb edin də. Şotçik nə yazır? Biz millət heç nə istəmirik. Ancaq su istəyirik. Dövlətin rüsumu nə qədərdirsə onu da ödəyirik. Abşeron rayonunda yaşayıram. Hökməli qəsəbəsində. Yeni yaşayış masivi, Qobu yolu. Burada 10 ildən çoxdur ki, biz yaşayırıq. Nə qazımız düzəməli idi, qazımızı keçənləri gəldilər, çəkdilər. O da şikayətlərimiz Telegram vura-vura çağırdıq.
Kanalizasiyamız yoxdur, suyumuz yoxdur. Suyu hər ay 60 manat pul veririk. 30-40 ailədən çoxuq burada. 2019-cu ildə Azərsuya məktub yazdıq. Məktubumuzun əsasında bizə dedilər ki, dövlət tərəfindən ayrılmayıb. Başa düşə bilmirik, biz dövlətin adamı deyilik, bizə niyə baxmırlar? 2020-ci ildə biz telegram vurduq Qorxmaz müəllimə, İlham Əliyevaya, bir də Mehriban xanıma. 3 dəfə telegram vurduq. Qonşular arasında 15 manatdan yığılıb, biz poçta gedib telegram vurduq. Heç bir cavab gəlmədi bizə. Biz bilmirik, daha hara şikayət eləyək, biz başımız çıxmır. Əgər bu dövlətin adamı deyiliksə, onda burada yaşamağımızın nə mənası var? Bizə baxan yoxdur, suyumuz yoxdur, kanalizasiyamız yoxdur. Bilmirik uşağımızı harda çimdirək, kimdən su gətirək. Düşürük yolun ağzından su daşıyırıq. Belə şey olmaz. Bəs bizə də bir gəlsinlər, baxsınlar, bizim də bir dərdimizə dərman olsunlar. Axırda Azərsuya gedibmişik, yığışmışıq. Rüsum nədir, onu ödəyək. Öz pulumuzla çəkin bizə suyu. Biz yığıldıq, Azərsuya getdik, 2019-cu ildə məktub yazdıq. Məktubun cavabını da özümüz getdik, götürdük. Heç bizə bir kəlmə olsun, zəng vurmadılar. İkinci məktubu da getdik, yığıldıq, yenə yazdıq. Bizə də yenə cavab gəlmədi. Birinci məktubun cavabını götürmüşük, ikinci məktuba bizə heç bir cavab gəlməyib. Biz hökməli 20 yanvarı 20 dəqiqəlik yoldur da. Bizimlə yolumuz var, bizi baxıb çəkə bilərsiniz. Heç bir şərait yoxdur burada. Burada nətər yaşayaq? İşığımız 220 volt girməlidir şotikə, 160 girir. Biz onunla nə çörək pişirə bilirik, nə düzəməli işıq yandıra bilirik, nə xaladenik işlədə bilirik. Hər şeyimiz yanır. Bəs bizdə niyə baxan yoxdur? İşıq gəlib bura kimi, bu tərəfdən o tərəfə stolba yoxdur. O tərəfələrə, evlərə ancaq məcburuq, burdan sallada-sallada toklar gedirik. Baxın toklar nə tər dolaşıqdır, bizə heç kim baxmır. Hara şikayət eləyirik, bizə deyirlər, çəkilişə qədər geyib demişik, deyirlər, hara əlviz çatır, gedin eləyin. Və bizim əlimiz daha hara çatsın? Bizə Azərsudan deyiblər. Biz demişik, çəkiliş eləyək, çəkiliş gətirəcək, deyib gedin hara, sizin ixtiyarınızdır şikayət eləmək, gedin eləyin. Dövlət bizə icazə vermir, biz nətər gələk sizə su çəkək. Hər şeyin bitdiyi yer buradır. Bax, bu stolba, işıq stolbası, axırıncı kərəm bura vurulur. Buradan o tərəfə stolbalar yoxdur. Oradan yol gedir, bizə fırlanır. Oradan stolba getmir. Ancaq toku biz cəmaatın evinin üstündən aparmışıq evimizə. Alışqanlıq olsa, nəsə olsa, cəmaatın evi yansa, mən cəmaata imkanım var, gətirim pul verim. Hər şeyin bitdiyi yer buradır. Oradan stolba maşın gəldi, sürüşdü, yol pis gündədir də, asfalt yoxdur. Sürüşdü, getdi stolbaya dəydi, işıq stolbasına, o tərəfdəkinə. Qırıldı, götürdülər, apardılar, yalandan ora bir dənə sayğac vurdu, taxta vurdular, ona yapışdırdılar, çıxdılar, getdilər. Mənim evdə birinci qrup əlil bacım var, gözdən əlildir, mən ona baxıram. Müharibə iştirakçısı qaynım var, gəlib burada bizdə qalır. Biz imkanımız yoxdur, heç öz yanımızdakilara güclə baxırıq. Bizim nətər imkan eləyək? Bizə dedilər ki, əgər o tərəfə işıq aparmaq istəyirsinizsə, stolban pulunu verməlisiniz. 1000 manat bizə pul dedilər. Mən 1000 manatım haradaydı? 1000 manatım olsaydı elə mən işığı özüm çəkərdim də. Qazın vaxtında mən getdim banka girdim, 700 manat pul götürdüm bankdan. Gətdik qazımızı çəkdik. İndi qaz gəldi, çəkildi, düzdür. O da telegram vura-vura, şikayət eləyə-eləyə. Aidiyyatı qurumlara şikayət elədik, telegram vurduq. Ondan sonra gəldilər, bizə baxdılar. İndi biz hara gedirik, bizə deyirlər ki, vətəndaş kimi iradınızı bildirə bilərsiniz. İradımızı bildirik, bəs baxın da bizə. 2018-ci ildən burada yaşayıram. Artıq 4-cü ildir. Bugün bizim problemlərimiz çoxdur, xanım. Su problemimiz, yol problemimiz, kanalizasiya problemimiz. Hətta bugün bizim xəstəmiz olanda belə, haradansa taksi tutub, şu asfaltdan taksi tutub gətirib xəstəmizi xəstəxanaya çatdırırıq. Təcil yardım belə bizə kömək eləmir. Aidiyyatı qurumlara müraciət edəndə onlar da 100 bəhanə ilə bizi yola salırlar. Bugün biz Afrika ölkələrində yaşamırıq. Azərbaycanda yaşayırıq, ən müstəqil bir dövlətdə. Hər şey öz qaydasında gedən bir vəziyyətdə biz azınacaqlı şəkildə yaşayırıq. Çox azınacaqlı. Bunu aidiyyatı qurumlara şikayət edirik. Bax, xanımlarla dəfələrlə getmişik, mən özüm də iştirak eləmişəm orada. Qazımızı çəkdilər, bugün internet çəkirlər. Baxın, görə bilərsiniz. Stolbalar gəlib yarıya qədər durub. Mən o başda yaşayıram, bir 100 metr o tərəfdə. Niyə bizə çəkmirlər? Dindirirsən, deyir, pul verməmişsiniz. Pul, yəni, harısa bir deyər, məvacib istəyirlər. Məbləq istəyir. Rüşvət belə deyək də, ən gözəli rüşvət. Rüşvət istəyir. Bugün mən balalarımı dolandıra bilmirəmsə, o rüşvəti sizə necə verməliyəm? O cümlədə? Bəli, niyə də verməliyəm? Bugün pandemiya dövrüdür. Üzr istəyirəm, kanalizasiya yox. Quyu qazmışıq həyətimizdə. Qoxudan evdə otura bilmirik. Hansı vəziyyətdə, hansı dövrdür biz, hansı dövrdə yaşayırıq? Buradan Qobiya gedir mənim uşağım məktəbə. Gedib gələ bilmirlər, çətindir. Hamısı pulla başa gəlib, pandemiya dövrü. Özünüz çox gözəl bilirsiniz, indi cəmaat pul qazana bilmir. Hələ 5 manat, 3 manat oradan buradan dırnaqla, dişinə qazanır, gətirib balaların gücünə saxlayır. Xanım demiş, evimizdə xəstəmiz var,
Qocamız var, ahalımız var. Yəni sudan əziyyət, çox əziyyət çəkirik. Hər ay 2 dəfə su alırıq, 30 manata, 35 manata. Elə vaxt olur, imkan olmur, ala bilmirik. Yəni su barədə çox əziyyət çəkirik. Sağda da, solda da su var. Qəbələ su xətti düz yolun ağzından keçir. Bizə icazə vermirlər, nə də gəlib çəkmirlər. Dəfələrlə müraciət eləmişik, qonşular arasında yığılıb, məsələn, şikayət eləmişik, heç vaxt gəlib baxmayıblar. Yəni biz də xahiş edirik ki, suya baxsınlar. Yəni su barədə çox əziyyət çəkirik. Kanalizasiya xətti yoxdur, hamının qapısında quyu var. Yəni su da alırıq, quyu dolur, iyi basır buraları. Nə kanalizasiya xəttinə bağlılar, nə də su problemimizi həll eləyirlər. Neçə dəfə də şikayət eləmişik, heç kəsə gəlib, nə çəkirlər, nə baxırlar, nə bir şey deyirlər, gözlüyün dövlət tərəfindən çəkiləcək. Neçə dəfə də yığılıb azar suya getmişik qonşular adına, ərzə də aparmışıq, məsələn, bəzi insanlar olub ki, gedə bilməyib, ərzə müraciətlə çəkiləmişik, gəlib baxmayıblar. Mən özüm şəxsən İradə xanıma işə gələndə Azar xalçıya, mən İradə xanıma yaxınlaşıb dedim ki, çox xahiş edirəm, bizim suya baxasız. Dedi, narahat olmayın, 2 il ərzində suyu çəkiləcək. Mən özüm 10 ildir, 10 ildir mən burada işləyirəm, 2 ildir olub 3 il, heç gəlib nə bura baxan var, nə bir şey, heç kəs. Amma su var, su var, su xətti də var, deyim, su xətti yoxdur. Düşün, bütün evlərdə hamısında şotçik var, su var, amma bu zonada yoxdur. 20-25 ev susuz qalıb. Amma o tərəfdə işlədir, bu tərəfdə işlədir. Kanalizasiya da aşağıda var. Sadəcə bu ərazidə yoxdur. Su barədə bu ərazi, o evlər çox əziyyət çək. Elə adam var ki, imkanı yoxdur, ala bilmir. Heç evdə uşağına çörək pulu tapmır. Məcburdur geçsin qonşudan bir vedrə su gətirsin. O da məsələn pul verib alıb. Onu da başa düşmək olur ki, o da pul verib alıb. Hə, üz gəlmir axı gedib təzədən yenə deyəsən mənə su ver yenə. Yəni baxan yoxdur bu əraziyə. Su ilə problemimiz var. Ayda 60 manat suya pul veririk. 15 gündən bir 30 manat suya pul veririk. İndi hal-hazırda çox vəziyyət çox pisdir. Baxmırlar, gələn elə gəlir ki, bura adi bir işçidir, Azərsuyun işçisi. Elə gəlir ki, elə bilsən ki, haransa deputatıdır. Gəlirlər, maşından da belə yerə düşmürlər. Hamısı rüşvət istəyir. Bir dəfə çağırmışdım 3 il bundan qabaq. Gəldilər 3000 manat pul istədilər. 3000 manat pul istədilər ki, 10 nəfərə çəkirəm. Hələ əlavə olaraq mənə dedilər ki, sən çək, bir 4000-ə yaxın xərcin çıxsın. Sonra sən suyu satarsan. Dedim, mənim gücüm çatmır ki, mən onu çağırıb o boyda pulu vəsaiti verməyə. Su burdan keçir, Qəbələ suyu. Bəziləri adamlarından istifadə eləyib qoşublar. İndi qoşan qoşub, qoşmayan qoşmayıb, çoçuq qoyur. Hamısı elə bilsən ki, bir divdə oturub suyun başında, suyu cəmaata vermirlər. Azərsuyun prezidenti Qorxmaz müəllimin o boyda villaları ola-ola, bu boyda cəmaat qalıb əsir yesir. O villanın heç olmasa yarı bir dənə pulun elə bu boyda cəmaata çəkərdi, bu cəmaat susuz qalmazdı. Azərişıq, Azərişıq da hədsiz dərəcədə rüşvət xorruq. Stolpanı gətirib yarıya kimi bastırıblar, bu tərəf qalıb, cəmaatın evlərinin üstündən toklar gedib, çəkib görsədərsiniz. Halbuki şotçikin altına qoruyucu qoymadılar, mənim şotçikimə, bu güclü küləkdə şotçikim alışdı, yandı. Mən bütün əməkdaşlarına zəng elədim, 3 saatdan sonra gəldilər, yanırdı, cəmaatın bütün toklar yanırdı. 3 saatdan sonra gəldilər, ayırdılar, atdılar. Bir dənə piyaniçkanın birini göndəriblər. O da piyan-piyan çıxdı, kəsdi, atdı ora. Mən 2 gün, 3 gün işıqsız qaldım, qonşunun şotçikindən işıq işlətdim. Bayram ərəfəsi idi, heç kimi kimə deyirdin, gəlmirdilər. İndi şotçik gətirib qoyublar, getdi ora. Yoldaşımla, indi halbuki bizə cərmə gəlir. 10 manat vırırıq, 5 manat çıxırlar. 20 manat vırırıq, 10 manat çıxırlar. Bütün sistemlərin hamısı gəlib yarıya kimi qalıb yolun ortasında. Burada indi bir sabah ya bir suyun qar, yağış olandan sonra bir maşın aşağı düşdü, ya kimisə qapısına düşməli, ya da kimisə uşağı maşının altında qalmalıdır. Çox pis vəziyyətdədir. Nə kanalizasiyası var, nə suyu var. Qazı müraciət elədik, çəkdilər. Qaz gəldi, amma qaz yoxdur. Qaz gəlmir. Bu biri peçi yandırırsan, o birisi sönür. Qaz yox dərəcəsindədir. Elə yaydır. Hələ yaydır. Qışda ümumiyyətcə, siftə yaxşı idi, pis döyüldü, qazımız gəlirdi. Biz qanunsuz heç nə istəmirik. Dövlətimizə müraciət edirik, cənab prezidentimizə, Mehriban xanıma müraciət edirik. Biz qanunsuz heç nə istəmirik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.